Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Əzizə Göyüzadədir. Bu günün əsas xəbərləri. NATO Rusiya'nın Türkiyənin hava əvzəsini pozmasının təsadüfi olmadığını bildirir. ABŞ və 11 ölkə arasında Trans-Sakit Okean tərəfdaşlığı imzalanıb. İslam Dövləti qrupu Şiələri hədəf almaqda davam edir. NATO-nun baş katibi Jens Stoltenberg bildirir ki, Rusiya'nın Türkiyənin hava əvzəsini pozması təsadüfi deyil. Çarşənbə axşamı Belçikada açıqlama verən Stoltenberg Rusiyanın fəaliyyətinin narahatlığa səbəb olduğunu bildirib. Stoltenberg deyib ki, Rusiya Suriyada hərbi-milliətlərinin koalisiyası qüvvələrinin fəaliyyətinə zidd olmadığından əmin olmalıdır. O, Rusiyanı işdə qarşı mübarizədə əməkdaşlıq etməyə və Suriyadakı böhranı danışıqlar yolu ilə siyasi həll tapmağa çağırır. Stoltenberg təki hava üzləsinin NATO-nun da hava üzləsinin olduğunu vurğulayıb və NATO-nun bunun bir daha təkrarlanmamasına dair açıq xəbərdarlıq etdiyini bildirib. Birləşmiş Ştatlar və digər 11 Asiya Sakit Okean regionu dövləti bazar ərtəsi yekun azad ticarət müqaviləsi imzalayıblar. Bu razlıq əsasən dünya iqtisadiyyatının yarısını təşkil edən ölkələr arasında avtomobil, dərman preparatları və süd məhsulları daxil olmaqla bir sıra məhsul və xidmətlərə tətbiq olunan tariflər, vergilər və digər ticarət maneələri azadlanacaq. Bu razlıq 7 il davam edən mübahisəli müzakirələrdən sonra əldə olunub. Yaponiyanın baş naziri Shinzo Abe yeni iddiali ticarət müqaviləsinə alqışlayıb və bunu Yapon iqtisadiyyatının dəyişməsi üçün bir fürsət adlandırıb. Dünyanın ikinci ən böyük iqtisadiyyatı olan Çin iqtisadi gündəminə özü müəyyən etdiyi üçün ticarət paktına daxil olmamaq qərarı alıb. Ancaq abış rəsmiləri doğru zamanın olduğunu düşündüyü an Çinin paktda qoşula biləcəyini bildirir. Transsakitaqan tərəfdarçılığı Abş prezidenti Barack Obama üçün xarici siyasət sahəsində böyük qələbə hesab edilir. Buna baxmayaraq, siyasi konqressin bu razılığı qəbul edib etməyəcəyi hələ aydın deyil. Bir çox qanun verici razlığın Amerikada işsizlik səviyyəsinin artmasına, alış-baazarında xarici məhsulların artmasına, ətraf mühitin çəkilməsinə və idxal olunan təhlükəli malların insanların sağlamlığına mənfi təsir göstərməsinə səbəb olacağını inanır. Lakin Ağevin sözçüsü Josh Ennis bildirib ki, saziş alış-baş ixracatçılarına tətbiq olunan 18 min fərqli vergini azaldacaq, dünya bazarını daha çox Amerikada istehsal olunmuş mallara açacaq. Onun sözlərinə görə bu razılığa əmək və ətraf mühitin müdafiəsinə dair bəndlər daxildir. Hər ənki ölkənin parlament və qanunverici orqanı sazişi təsdiq etməlidir. İslam Dövləti qrupu bazar əretəsi İraq boyu 57 nəfərin ölümü ilə nəticələnən bomba hücumlarından birinə görə məsuliyyəti öz üzərinə götürüb. Sünni ekstremistlərin verdiyi açıqlamada ölkənin cənubunda yerləşən Bəsrə şəhəri yaxınlığındakı Əlzübeyr yaşayış məntəqəsində maşına yerləşdirilmiş bombanın Şiələri hədəf aldığı deyilir. Bazarətə sə ölümə nəticələnən bomba hücumlarından biri də paytaq Bağdaddan 80 kilometr şimalda, əsasən Şiələrin yaşadığı Xali şəhərində həyata keçirilib. Maşına yerləşdirilmiş bombanın partlaması 35 nəfərin ölümünə səbəb olub. Bağdad yaxınlığındakı Hüseyniyədə bomba hücumu nəticəsində isə 12 nəfər ölüb. PNT-nin hesablamalarına görə, keçən il İslam Dövləti qrupunun ölkənin şimal və şərq bölgələrində böyük ərazilərə nəzarət almasından sonra İraqda ordu və mülki vətəndaşlar arasında ölənlərin sayı xeyli artmışdı. Lakin son 9 ayda insan tələfatının daha az olduğu müşahidə edilir. 2014-cü illə müqayisədə ölənlərin sayı 12 min nəfər idisə, bu il bu rəqəm 10-a enib. Birləşmiş Ərəb Əmirlikləri bildirib ki, Səudiyyə Ərəbistanının başçılıq etdiyi koalisiyə qüvvələri də daxil olmaqla Yəmən cənubuna atılan raket 15 şəxsinin ölümünə səbəb olub. Wam xəbər agentliyinin rəsmiləri həlak olanlar barədə məlumat verərək, Əden şəhərində baş verən hadisəyə görə 1 ildən çoxdur Yəmən hökuməti ilə mübarizə aparan hutusiyançılarını qınadı. Yemen rəsmiləri və sakinləri bildirib ki, hücumçular bir neçə raket atıblər. Raketlərdən biri iyul ayında Səudiyyə Ərəbistanında mühacirətdən qayıtmış Yemen liderinin qaldığı mehmanxananın qapısına, başqa bir raket isə hökumət yönlü Körfəz hərbçilərinin məskunlaşdığı əraziyə düşüb. Baş nazir Xalid Baha və digər rəsmilər hadisə zamanı xəsarət almayıb. Prezident Abdurabbu Mənsur hadinin hökuməti biriləvvel Huci isyancılarının Səna şəhərini ələ keçirməsindən sonra Əden şəhərinə, isyancılar Ədeni də ələ keçirdikdən sonra isə Səudiyyə Ərəbistanına qaçmışdı. Səudiyyə Ərəbistanı hökumətinə dəstək olaraq Huçi isyancılara qarşı hava hücumları keçirərək onların nədəndən çəkilməsinə və rəsmilərin geri dönməsinə nail olub. Takaaki Kajita və Artur McDonald 2015-ci ilin fizika üzrə Nobel mükafatına layiq görülüb. Onlara yüksək mükafat kainatın zəngiri olduğu fotonlardan sonra ikinci hissəcik olan nyutrionun hərəkətinin müəyyən edilməsinə görə verilib. Nobel komitəsinin bəyanatında deyilir ki, Tokyo Universitetinin alimi Kagitə və Kanada'nın Kralici Universitetinin alimi MacDonald dünyanın bu hissəciklərlə bağlı təsəvvürünü dəyişib. Dünən 2015-ci ilin ilk Nobel mükafatı laureatlarının adı açıqlanıb. Nobel komitəsinin bildirdiyinə görə, tibb üzrə mükafatlara İrlandiya, Yaponiyə və Çin alimləri layiq görülüb. İelandiyanı William Campbell, Yaponiyadan Satoshi Omura parazitlərindən səbəb olduğu infeksiyaların müalicəsinin müəyyən edilməsinə görə mükafatı paylaşır. Çinli Tu Youyou malariya yoluxanlarının ölüm hallarının azaldılmasına yol açan dərman ixtirasına görə Nobel mükafatına layiq görülüb. Nobel mükafatı komitəsi bu iki ixtiranı yüz milyonlarla insana təsirinə məruz qoyan xəstəliklərin müalicəsində misilsiz inkişaf adlandırıb. Campbell Nyujers ştatının Drew Universitetinin alimidir. Farmakologiya və kimya üzrə 2 doktorluq dərəcəsi əldə edən Umura Yaponiyanın Kitasatou Universitetində çalışır. Tu isə Çinin ənənəvi tibb akademiyasının baş professorudur. Bu gün də niyə baxışdı sizə çatdıracağlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından Mənəzə Göyüzzadəsinə sağollaşıram. Sizsə bizi həmişə olduğu kimi Amerikanın səsi.org-u izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.